Təhsil milletin geleceğidir fikri səslənib ulu önderimizin ve biz bu məsələdə yani həqiqətən də heç nəyə güzəştə gitmeli deyilik. Bizə bunu nə zaman bağışlayacak, nə tarix bağışlayacak. Həqiqətən də bax, bu məsələdə biz çox radikal addımlar atmalıyıq. Əslən, təhsil milletin hər şeyidir. Ümumiyyətlə mövcud olmalıdır. 21-ci əsr, hətta müharibəsi belə intellektual oldu. Biz onu göstərdik. Ölkə olarak, dövlət olarak göstərdik ki, müharibə də intellektual müharibədir. Və bəli, bundan sonra artık intellektin dönemidir. Artık vahşi istedat dönemi değil. Artık o kadar dəqiq ve tefekküre sökülmüş adımlar atılmalıdır ki, dövlət olarak, millet olarak ayağı üstüne kalır. Çünkü inteqrasiya getdiyi bir proses, bu kadar sürekli getdiyi prosesde biz bilmirik 5 ildən 6 ildən sonra mesela bu indiki dediğimiz dövlət anlayışları hansı şekilde olacaktı ve neler değişecekti ve biz buna millet olarak hazır olmalıyız. Ona göre təhsil milletin birinci ve esas işidir. Milli təhlükəsizlik kadar vacib bir işidir ve burada sən mən yoxdur, burada hamı var ve bu müzakirələr harada imkanınız varsa düşdüsə bunu eləməliyik. İndi də müzakirə için yere ihtiyacı yoxdur ki, indi də QHT yaradıb hansı bir grant alıp 3-4 tane kağız bırakmakla veya da bir şey yapıştırmakla tədbir keçirmeye ihtiyacı yoxdur. İndi Zoom'la her şey müzakirə olmaq ve eyni anda dünyanın neçə ülkesinden koşulmak mümkündür. Ve biz bunu eləməliyik. Siz bayağı dediniz, o olimpiyadanın Azərbaycana verdiği fayda ne kadardır? O insanların bura gelmeyi, bizim bu sahaya ne kadar büyük təkan verəcək, stimul yaradacaq. Əslində İtibar Müəllimin Milli Elmlər Akademiyasından bağlı çok güzel bir tənqidi çıxışı oldu Milli Məclisdə. Ən cəsarətli çıxışlardan biri hesab edirəm onu. Çünki bu sahə Milli Elmlər Akademiyasına əslində çox böyük Azərbaycan dövləti dividend ayırıb, çox böyük pullar xərclənir və çox böyük ümidlər var və bu ümidləri hər il biz görürük ki, bu akademiya qırmaqla məşğuldur. Yoxdur, bu ümidlər reallaşmır. Akademiyanın elmi tədqiqat mərkəzləri, institutları heç bir funksiyanı yerinə yetirmir. Bu faktikdir. Universitetlərimiz də həmçinin bir nöqtədən tərpəniş eləməliyik. Çünki hər halda bu ölkənin axı böyük təhsil adamları, böyük elm adamları var, olub da bir ənənəmiz də var. Fizika ənənəsini elə belə demədi, riyaziyyat ənənəsini demədi bu ölkədə olub və bugün də var bu böyük böyük simalar olubdu. Ve eyni zamanda elə sahələr var ki, o yalnız Azərbaycanda yetişib dünyaya ilk defa bu sahə haqqında danışıbdı. Elə kimya sahəsində vesaire ve ilaxır. Bu ənənə var, ama biz bu ənənəni də saxlayıb yeniləşməliyik. Bəli, bir boşluq dövrü oldu. Hamımız bilirik o hansı dövrdür. Və boşluq dövründə ali məktəb müəllimləri, professorlar vəzifəsinə tanışdıqla, rüşvətlə, konkret qiymətlərlə daxil olub və zəbt elədilər. Onlar nə professor olmadılar, nə olsun professor yazılıb, nə alim ola bilmədilər. Azərbaycan təhsilinə balta vuran ziyan vericilər oldular. Bu ziyan vericilərdən təmizlənməyin vaxtı yetişib. Hər birimiz əlimizdə silah, bax, birinci bu ziyan vericiləri təmizləməliyik ki, gələcəyimiz aydın olsun. Çünki aydın gələcək hər birimizin aydınlığı deməkdir. Aydınlıq içində olasınız. Görüşərik.